Amerika Birləşmiş Ştatlarının bir qrup kongresmeni 2024-cü ilin oktyabrın 3-də bu ölkənin dövlət katibi Antony Blinkinə məktub yazaraq Azərbaycana qarşı qəbul edilməz mövqe ifadə edib. Kongresmenlər Azərbaycanın BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəf dövlətlərinin 29-cu görüşünə ev sahibliyi etməsindən istifadə edərək Ermənistanın gündəliyinə və regionda yenidən münaqişə yaratmağa xidmət edən bütün məsələlərin, o cümlədən müharibə cinayətlərinə görə məsuliyyət daşıyanların azadlığa buraxılması kimi beynəlxalq hüquqa zidd məsələlərin irəlilədilməsinə çalışırlar. Bu, açıq-aşkar şantajdır. Bu barədə Qərbi Azərbaycan icmasının bəyanatında bildirilib. Əvvəla qeyd edək ki, Azərbaycanın COP29-a ev sahibliyi etməsi onun ümumi bəşəri problemlərin həllinə verdiyi töhfədir. İkincisi, Azərbaycanın COP29-a ev sahibliyi etməsi ilə bağlı qərar konvensiyaya tərəf dövlətlərin yekdilliklə dəstəklədiyi qərardır. Kongresmenlərin sözü gedən COP29 məsələsindən şantaj vasitəsi kimi istifadə cəhdləri təkcə Azərbaycana deyil, bütövlükdə dünyaya və iqlim dəyişikliyi ilə bağlı beynəlxalq səylərə qarşı yönəlib. Şantaj xarakterli müraciətin müəlliflərində Azərbaycana qarşı nifrət o qədər güclüdür ki, onlar azərbaycanlılara qarşı etnik və dini əsasda ayrı seçkiliklərini, o cümlədən 1 milyondan artıq azərbaycanlının Ermənistandan və vaxtı ilə işğal edilmiş Azərbaycan ərazilərindən etnik təmizləməyə məruz qalmasına, həmin ərazilərin Ermənistan tərəfindən viran qoyulmasına və minalanmasına biganəliklərini heç gizlətməyə də çalışmayıblar. Müraciətin üslubu və məzmunu onun ABŞ Dövlət Departamentində tərtib edilmiş olmasına şübhə yeri qoymur. Biz Amerika Birləşmiş Ştatlarından Azərbaycana qarşı şantaj və irqi ayrı seçkilik siyasətini, eləcə də regionda yeni münaqişə yaratmaq cəhdlərini dayandırmağı və Ermənistandan qovulmuş azərbaycanlıların öz evlərinə qayıtmaq hüququna hörmət etməyi tələb edirik deyə İcmanın bəyanatında vurğulanıb.